Devam edirik. İcbari tibbi sığortanın tətbiqindən sonra ölkəyə 349 təcili tibbi yardım avtomobili gətirilib. Bunu İTV Xəbərə özəl müsahibəsində tədbirin icraçı direktoru Vüqar Qurbanov deyib. Bilirsiniz ki, təcili təxirəsalmaz tibbi yardım xidməti tibb sahəsinə ən önəmli, ən vacib xidmətlərdən biridir. Çünki ilkin yardım, ilkin təcili təxirəsalmaz yardım vətəndaşın sağlamlığına yenidən qovuşmasında, daha sürətli qovuşmasında vacib amildir. Və bu xidmət nə qədər keyfiyyətli, nə qədər operativ şəkildə həyata keçirilərsə, vətəndaşımız xəstəlikdən daha tez azad olar, daha tez sağlamlığına qovuşar və nəticədə sağlam həyatını bərpa etmiş olacaqdır. Bununla bağlı da İcbari Tibbi Sığorta Agentliyi tərəfindən təcili təxirəsalınmaz avtomobilləri təmin olunur. Bunların 5 il ərzində İcbari Tibbi Sığortanın tətbiqindən sonra ölkəyə 349 ambulans avtomobili gətirilib. Bunlar da hal-hazırda vətəndaşımıza keyfiyyətli xidmət təqdim etmək üçün tam olaraq xidmətindədir.